Bu da BNA'nın bize verdiği xeyir. Baxın da indi hər dəfə bir qazetdən gəlib çəkirdilər, bir jurnaldan gəlib, gəlin indi çəkin də damağını bəcək. Damağı əziyyət çəkin. Olmaz axı belə. Daralan yolda növbəti avtomobil qəzası. Bu yolu daraldarkən fikirləşməliydilər ki, burada maşınlar iştirak edir, maşınlar sürür. Baxın, diqqətlə qarşıdakı bardırı yığışdırdıq. Hal-hazırda isə elə bir tıxac yaranır ki, təcili yardım maşında. Bakı Nəqliyyat Agentliyi yenə də insanları və sahibkarları nəzərə almadan elə bir bardır düzəldik burada. Gecə vaxtı işıqlar sönülü olur, elə gəldiyiniz, gördüyünüz anda da bir dənə, iki dənə işıq yanır işıq dirəklərində. Avtomobillər, nabələd adamlar yuxarıdan aşağı gələndə yolu tanımırlar, bilmirlər. Gecə vaxtı olan qəza idi, səhərə yaxın. Bizim orada zəif əziyyətimiz var, maşın gəldi, girdi ora. Bu hadisə günün günorta çağı baş versəydi, insan tələfatından nəticələnə bilərdi. Bu yol ümumiyyətlə daralandan burada bir avtobus saxlayırsa, digər maşını keçməyə yeri olmur. Bugün Mayıs Ağayev söz vermişdi ki, bura nümayəndə göndərəcək, heç bir nümayəndə gəlmədi. Əvvəlindən də bu işlə maraqlanmışıq. Yuxarıya çıxmışıq, buranı işləyən şirkətlə danışmışıq. Şirkət deyir ki, bizə hansı layihəni veriblər, biz o layihəni işləyirik. Layihə də hansısa Yunan mühəndisi tərəfindən verilib, kim tərəfindən verilib, bilmirəm. Yəni, buranın insanlarına bələd deyirlər onlar. Bilmirlər ki, bu məhlədə əlil insanlar da qalır, yerimə əngəl olan insanlar da qalır, onlar nəzərə alınmalıdır. Bu boyda enli park çəkilməyə görə lazımdır. Burada VSP-t yolu yox, falan yox. Orada avtobus üçün cib düzəltməlidirlər, cib yeri düzəltməyiblər. Təhlükə mənbəyidir bura ümumiyyətlə. Gündüz vaxtı burada qəza baş verərsə, uşaqlarımızın həyatı təhlükə altında ola bilər. Bir obyektlə, bir dəmirlə fərdi getdisə, bunu bağlamaq olar. Amma insan həyatı, əgər burada bir dəfə iki nəfər adamı maşın da vurub, bu yol təsəddüzələn vaxtı. Yəni, vəziyyət budur burada. Ayşehirəm əlaqədar qurumlar, əlaqədar orqanlar bunu nəzərə alsın. Bilsinlər ki, bura təhlükə mənbəyidir, insanlar üçün çətin vəziyyət, çətin şəraitdir. Yəni, bunu düzəltmək lazımdır, belə olmaz. Düzəltdikləri ümumiyyətlə hər şeydən narazıyıq, su çəkiblər, su partlayıb, yerə baxa bilərsiniz. Yəni, konkret olaraq da bu məhləni yaman günə qoyublar. Gül kimi yaşayışımız vardı, gözəl yolumuz, enli yolumuz vardı, hamısı tam rahat gəlib gedirdi, indi iki maşın yan-yana gedəndə keçə bilmir buradan. Səbəbkarı da Bakı Nəqliyyat Agentliyidir, həmişəki kimi. Yenə ki, əvvəldən işə başlayanda insanları başladılar cərmələməyə. Bir işi iki dəfə, üç dəfə, dört dəfə görürlər. Yəni, bu yol boyu avtomobilə minib keçsək, qarşıda bundan da bərbat vəziyyət var. Yəni, bunları nəzərə almaq lazımdır. Bir işi görəndə... Qabaq isə bundan da dardır, ensizdir. Yəni, avtomobillərin hərəkəti qeyri-mümkün qalalım. Yəni, hər an burada qəza şəraiti yarana bilər, qəza şəraiti ola bilər. Biz də durmuşuz yolun ortasında, biraz yönə çəkilək. Vəziyyət yəni burada kör-kör-kör-kördür yəni, bura üçün nəyisə eləmək lazım. Məndən əvvəl də şikayət edənlər olub, mən sosial şəbəkə vasitəsilə Mayıs müəllimin özünə müraciət elədim ki, nəyisə eləmək lazımdır bununla bağlı. Mənə söz verdi ki, bugün gələcəklər, amma gəlmədilər. Gəlib baxıb, nəyisə özü götürür. Bir maşın saxladı, o birisi keçə bilmir, yəni görürsünüz, bir maşın saxlayanda, oradan maşın gəlmə keçə bilməyəcək.